Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bugün ev günüm idi. Nənəyə zəng vurdum, xahiş edirəm ki, nənə bəs neçə vaxt izlədilər. Görəm turşusunun, şorbasının reseptini istəyir. O da lənkarın üsulu ilə və ən ləzzətli və ən asan pratik yolu ilə görəm turşusu necə hazırlamalısa, onu bugün bizlərə göstərəcək. Bizi izləməkdə olun, videonu bəyənməyi unutmayın. Keçək reseptimizə. Hə, nənə deyəsən, gətirdiyim göyəmləri yiyor, bazardan aldığım. Salam, dəyərli izləyicilərimiz. Göyəm keçin soyuq su ilə yoğurur. Valla qəşəngliyinə də. Qəşəngdir, bal, 4 dan pançat olsun da, qəşəng. Sonra deyirsən ki, 5 kilo elə bir deyirsən, vaxtım yoxdur, sonra deyirsən 5 kilo eləyək. Nəyəyim, aynən, deyirəm, dadından doymur da qəşəngdir. Tembol de sezondur. Kompotun eləmişsən bu il? Yox, əlan. Niyə? Səni gözləyirəm. Mənə gözləyirsən? Al, gət eləyim də, kim alsın? Doğrudan yani. Ben işten vaxt tapa bilmem ki. İnşallah tapanda alırız. Tuzdur bu. Hı. Bu pesoqdan. Hı. Onu da turşu düzeldəcəyə görə. Hər ikisində bir çiğ formada baxıram dadına. Biraz da sil çayı batır. Yani bu abqoroyan eləmək olur. Yok. Niye? Abqoroyan da sirkən bir növüddən. Yoxdur, o yetişməmiş sirkidir, şeydir, üzüm növüdür. Ay, sağ ol. Nədə hər şeyin afbeti var da? Axı, bu maya əvəzidir sirkə. Elə bil ki, sirkə qıcqırır, gəlir, nə bilim. Onun təsiri daha çoxdur. Bizə göyəm turşusunu bağlamaq üçün lazımdır 2 kilo göyəm. Bunu yoruy, suyu gedir. Sonra... Giləmərzi lazımdır. Çıxdı yadımda. Üzüm sirkəsidir. Magazindən alsanız 4% da alın. Ev sirkəsidir bizdəki, faizini bilmirəm. Yemək duzudur, bir də şəkər tozu. Hazırlama üçün banka götürmüyük. Baxın, bu təzə giləmərzədir. Altdan yığırıq buna. Bütün meyvələrdən hazırlamaq olar bu üsulundan nənə? Olar, gavalı da olar. Gilasla da bağlamışıq, kanalımızda var. Heyvadan da olur, üzümdən də olur. Hər meyv, armuddan. Hatta şarmudundan lap qəşəng olur, gilənməyizdə süper olur. İnşallah qoy mövsümü gəlsin nənə, bizdə əzgili çox istəyirlər, turşusun. Əzgil bunu kimi deyil, əzgil başqa olur. Hə, indidən demə, spoiler vermə. Doldurandan sonra suyu qaynar-qaynar əlavə edirik üzərinə. Nənə, bəs onun şəkəri, sirkəsi, dozu? Yox, biraz əlavə edirik, 5 dəqiqə qalsın. Sonra boşaldıb qaynadacaq suyu. Qapaqların qoyalım. Düz 5 dəqiqə gözləyək. 5 dəqiqə qaldıqdan sonra suyun əlavə eləyirik qazanı. Gözləyirik su qaynasın. Qaynayana qədər elə duzun da, şəkər tozun da burada tam qaynadırıb ki, həll olsun sonra. 1 kilo bankaya belə silə yemək qaşığı duz götürdük. Bizdə 3 bankadır, deməli 3 dənə. 2, 3.
Her kilo bankaya da 2 yemek kaşığı şeker tozu. Altı kaşık alalım elə deyik. Sirke. İki kaşık da sirke. Dar. Her bankaya da bir yemek kaşığı dolusu sirke. Üç kaşık da sirke alabilirim. Su böyle möhkəm qaynayandan sonra alabilirim cəmlərin üzərinə. Dolana kadar alabilirim ama çalışın qazanın altını söndürmeyin. Qoy tam qaynasın. Dolun kimi belə bağlayırıq. Heyecanlanmıyorum. Birinci dəfə də benim heyecan keçirmiyorum. Sen de elə bir rutinikiyəm. Gördüm, mənim ayağı nesin, onu gördüm. Heç vaxtı mümkün deyir. Arxaya gələndə baxarsan təzə. Gün ortaya nə pişirsən onu? Çolpadır, həyat çolpası. Hə, soytməyirsən. Aç onun qapağını bir dənə baxın, görün nə təmişlidir. Bax, çəkmə. Elə belə bax. Çəkəm, yadda qalsın. Əsas işdə mə qaldı da, hə, nə? Onun qapağını yaxşı sıxmaz. Sən sıxanda əmin oluram da. Ki, tam qapağı. Mən deyə bildim nənəmsə. Bağladıqdan sonra qalın bir ədyalın arasına qoyub pişiririk. Mən onun ədyalıdır o. Hə. Qalın deyəndə belə baxmayın, balaca ədyalıdır, qalındır. Bir sutka burada qalır. İnşallah sabah gün orta açıb, səhərin bir yerdə qoyarıq qalar. Rəngi də düzəlir, hə? Əlbəttə, qapqara olacaq da. Düz bir sutka qaldı. İndi baxaq. Bax, görsən nə gözəl olur rəngi qıpqırmızı. Hə, doğrudan əla. Açıb, səhərin yerdə saxlayırıq. İstəyən hər kəs hazırlaya bilər, hazırlayan hər kəsə nuş olsun. Çox sağ olun, nənə. Səndərlər və sağlıq. Allah təşəkkür resept üçün.